Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İkinci hissədə epizodların şərhinə yer ayıracağıq və ilk olaraq biz başlayırıq Inter-Sumqayıt maçından. Bu oyunda bir epizod yaşandı ki, 82-ci dəqiqədə Sumqayıt tərəfi penalti tələb etdi. Ağabala Ramazanov cərimə meydançasına daxil olur, Xizanişvildən sıyrılır və mübarizədən sonra yerə yıxılır. Amma baş hakim Rəvan Həmzəzadə bu epizodda sarı vərəqə göstərir, yəni simulyasiya qeydə alır, Ramazanova sarı vərəqi göstərir. Tahir bəy, sizin fikirləriniz necədir? Hakimin, baş hakimin qərarı doğrudurmu? Burada saxladıq, artıq iki epizod gəldi və üçüncü təkrardır. Fikir verin, burada mən diqqət eləmək istəyirəm. İlk növbədə hakimin, yəni mövqeyinə, hakim çox qətiyyətlə bu epizoda həm yaxın idi və qətiyyətlə də simulyasiyaya görə sarı vərəqəni göstərdi. Burada incələmək istəyirik ki, gəlin baxaq görək, bu epizodda müdafiəçi Zaur Ramazanovun qardaşı, kiçik qardaşı, özü də çox gözəl futbolçu olub, Ağabalıya qarşı təmas burada varmı, yoxmu? Təmasdan öncə, baxın, bu epizodda artıq Gürcü futbolçu, Interin futbolçu əyağını yerə qoyub və Ramazanovun hərəkəti topa gedməmişdən öncə nə edir? Şəxsən mənim fikrimcə və mən hakimi, gənc hakim olmasına baxmayaraq bu epizodu doğru qiymətləndirdi və çox ağır bir epizod idi. Qıraqdan da görünə bilərdi ki, 100% burada 11 metrəlik cərimə zərbəsidir. Amma mən hakimliyi dəstəkləyirəm. Nəyə görə? Çünki Zaur Ağabala bu epizodda artıq belə deyim, bir süzmə hərəkəti edib çox məharətlə yıxıldı və hakimin də qətiyyətlə epizodu saxlayıb dərhal sarı vərəqə göstərməsini mən doğru sayıram, bir daha vurğulayıram, çox incə epizodu idi və bu epizodda fikir verirsinizmi? Tamam, mən sizlə razılaşmıram. Buyur, buyur. Nəyə görə? Çünki onu əsaslandırırlar ki, Ağabala Ramazanov cərimə meydançasına girəndə və hər yıxılanda onun yıxıldığı hakimləri allada bilir. Amma hər halda bu epizodda da Gürcünün reaksiyasına baxın. Əlini qaldırır, göyə heç nə yoxdur. Amma orada təmas var. Açıq görsənir ki, təmas var. Ayaq açıq vəziyyətdədirsə, futbolçu istər-istəməz mən də cərimə meydançasına girsəm, 11 metr almaq üçün hər bir yola əl ataram və burada təmas var və futbolçu 11 metri düzgün edir. Burada Rəvanın cavan olduğuna görə mənə elə gəlir. Düzdür, oyunu ideal hakimliyi elədi. Heç kim heç nə deyə bilməz. Çünki bir dənə sadəcə burada onu da, yəni deyirəm, səhvlər olmasa mümkündür hakimliyə eləyəsən. Zeyhan bəy, mən rejissorumuzdan xahiş edərdim ki, Sənan bəylə bizi ölçüdə göstərsinlər. Bəli, təmas var orada. Amma müdafiəçi Ramazanova qarşı oynamır. Müdafiəçi əyağını atır, saxlayır və Ramazanov da gəlib Gürcünün əyağına dəyib yıxılır. Təmas var orada. Oyuncunu alladan da müdafiəçi ayaq açırsa, istər-istəməz təmas varsa bu 11-dir. Yox, təması edən müdafiəçi yox, Ramazanovın özü olur. Bəs ağıllı hücumçu təmasa girməlidir ki, 11 metr olsun. Bəli, bu epizodda mən Ramazanovı ağıllı bir hücumçu kimi qeyd edirəm. Amma hakim bu epizodda daha ağıllı çıxdı və epizodu Tahir bəy, bir dənə kadrın, mən nəyə görə deməkəm, sözsüz ki, biz həmişə hakimlərə, xüsusən gənc olanda dəstək veririk və bu oyunu da yaxşı idarə edibdir Rəvan Həmzəzadə. Mən yaxşı deməzdim, Samir Abbasov epizoduna gələcəm. Bir də saniyə, yəni baxın, hakim buradadır, yəni hələ o hücumun əvvəlidir və davamını veririk. Düşünmürsünüz ki, gecikir həmin epizod? Yox, epizoda gecikir. Baxın, hələ də yoxdur kadr. Gəlsin, kadr da yoxdur. Və gəlsin, fikir verin. Tahir müəllim, özlə Interin müdafiəçisi ayağını yerindən oynadırır. Və bu əgər 11 metrəlik cərimə zərbəsidirsə, ötən verilişdə biz Elnur Zəfərovun epizodunu müzakirə elədik. Xəzər Lənkəranın futbolçusu onda 11 metrəliyin babasıdır, kvadratıdır, kubudur. Yəni, biz fərqi yoxdur. Bizə kubu lazımdır, 11-in özü lazımdır. Ceyhan, xahiş edirəm, bəli, bu epizodda hakimin istəyi olsaydı, allansaydı olardı. Amma biz haqqı deməliyik və hakim artıq fikir verirsin, epizoda yaxınlaşmadan artıq sarı vərəqəsini də cibindən çıxardıb,
bu epizodu istənilən təcrübəli hakim olsaydı da belə, olmasaydı da belə epizodu düzgün qiymətləndirib ağır epizod idi, çətin epizod idi və hakim də sırf bu epizoda görə doğru və beynəlxalq standartlara uyğun olaraq qərar qəbul edib. Sizin fikriniz qəbul edirik, çünki bizdən daha təcrübəsiz. Həm tümsə bağlayaq bu epizodu. Digər oyunlardan epizodlarımız var. Keçirik əbələ neftçi qarşılaşmasında yaşanan epizodlara və bu daha doğrusu burada bir taktiki baxımdan bir səhv var idi. İlk öncə ondan başlayaq. Onu da başdan versəniz zəhmət olmasa bir də baxaq. Bu cərimə zərbəsi başlanılır. Cərimə zərbəsidir. Fikir verin, burada saxlayaq. Birincisi, bu epizodda cərimə zərbəsidir. Nə? Və neftçinin futbolçularının mövqeyi də doğrudur. Fikir verin, bir, burada da var, burada da var, burada da var. Və önə oynamaq əvəzinə Kaue topu və heç Agil də gözləmirdi. Kaue o topu davamını gətirək. Geriyə oynayır. Ötürür geriyə. Təbiidir ki, burada bu epizodda biraz saxlayıb Agil burada rahat bu tərəfə də topu ötürə bilərdi. Amma uğursuz olaraq topu çıxartmaq istədi və davamı Qəbələ bu epizodda qol vurmalı idi. Mənə yəni ki, mütləq vurmalı idi. Yəni, bu şansdan dəyərləndirə bilmədi. Taktiki baxımdan ilk növbədə Kaui-dən başlayaraq komanda əziyyət çəkir ki, önə geçsin, amma mərkəzdən topu geri ötürmək və hesab da 0-0-dır. Və bu epizodda da fikir verin. Məncə əsas günahı, yəni sizin fikriniz aydındır. Yəni Agil, biz Agildədir səhv, həm də yəni Agilin ayaqla oynamaq baxımından zəif olmasında da məncə rol oynuyordu. Çünki Şeyhiç də biz dəfələr nə qədər bəzi epizodlarda səhv eləsə də Şeyhiçin ayaqla oynamaq bacarığı onun köməyinə gəlir. Yəni fikriniz yəni, belədir. Bu hədiyyədən Qəbələ yararlana bilmədi. Aha. Keçək digər epizoda Tahir bəy, digər artıq mübahisəli epizodlardır. Görək nələr yaşanır. Qol epizodudur. Bu da taktiki baxımdan. Bunun məncə təkrarı gələcək burada. Və uşaqlar da fikirlərini bildirər. İlk növbədə burada gəlsin, davamı bir qədər gəlsin, burada saxlayaq. Bilirsiniz ki, standart epizodlarda, ümumiyyətlə duran toplarda, kün zərbəsində hər bir müdafiə olunan komandanın futbolçularına, məşqlər korpusu öncədən müəyyənləşdirilirdi ki, hansı futbolçunu kim saxlayacaq. Yəni, Qəbələli futbolçular, ümumiyyətlə, neftçinin 3 nömrəli futbolçusu Jaironu ümumiyyətlə saxlamır və duran topdur, rahat bir topdur və davamını gətirsək burada rahat topu vurur və bir qədər öncədə Popoviçi biz vurguladıq. Bu epizodda Popovic əgər komandanı xilas edə bilməyəcəksə, bəli, müdafiəçilər burada səhvə yol verir. Tamam, mənim, amma Qəbələli müdafiəçilərin düzülüşündən mən elə başa düşdüm ki, burada bunlar fərdi yox, zona müdafiəsi olmurlar. Yox, burada mümkün deyil zona müdafiəsi. Çünki fikir verin, hamısı demək olar belə eyni xətt yanaşıdı yanaq. Baxın, onların səhvidir. Duran toplarda zona, yəni bu epizodda zona müdafiəsi ola bilməz. Çünki elə görünür, fikir verin, futbolçunu tutmalıdır. Və Jairo da burada çox rahat topu idi. Həmin an, ümumiyyətlə, Neftçinin 5 futbolçusu var cərimə meydançasında. Qəbələnin isə 7 futbolçusu. Yəni qarşısını almağa borclu idilər. Borclu idilər, bir mənalı borclu idilər. Yəni, birinci səhv müdafiədən başladı, hamısı durub baxırdı və ikinci də, əgər qapçı bu tipli epizodlarda komandanı xilas edə bilməyəcəksə, elə də mənim fikrimcə çətin bir top deyil idi. Onda Agil komandanın neftçinin qapçısı bir kapitan kimi və eyni zamanda qapçı kimi neçə epizodda neftçini xilas elədi və qələbədə də çox böyük pay sahibi oldu. Sıradan bir söz deyil, qapçı komandanın yarısı olmalıdır. Aha. Bu epizodda sarı vərəqə göstərildi. Özdə sizin dediyiniz kimi inamla, yəni epizod baxımından özünə əmin olaraq Rəhim Həsənov sarı vərəqə göstərdi. Təkrar gəlsin. Gələcək bir daha, yəni sizin fikirli. Bunun böyük ölçüdə gəlsin. Təbii ki, burada hər hansı bir cərimə zərbəsindən söhbət gedmir, heç bir sarı vərəqədən də gedmir. Təkrar gəlsin və burada saxlayaq. Fikir verirsinizmi? Artıq Qəbələnin futbolçusu tam şəkildə topa təmas edib, topu çıxardıb
və hər hansı bir fəhminə də təmas yoxdur, fəhmin hələ əyəq üstündədir, fikir verirsiniz. Və topu da tam təmiz qaydalar çərçivəsində sürüşmə fəndindən yüksək səviyyədə istifadə edərək topu çıxardıb. Və FIFA referisi üçün Rəhim Həsənov üçün bu epizoda allanmaq və rəqibə sarı vərəqə göstərmək doğrusu mən ideal bir meydançıda başa düşmədim. Mən tam... Ceyhun Gürün fikirlərini bilmək istərdim. Razıdırlarmı Tahir bəyin dedikləri ilə? 100% Tahir bəyin dediyinə razıyam. Sən xatırlıysansa oyuna bərabər baxırdıq. Hələ bu anda da mən sənə dedim ki, əvvəlcə topa təmas var. Nə sarı vərəqə, nə də cərimə zərbəsi olmalıdır. Yəni, doğru. Sıradan bir epizoddur və Rəhim üçün epizodun yanındadır. Özü görür, yəni çox görür yaxın. Də və burada elə anlar olur ki, bir qədər... Bəlkə o fəhminin topa, üz istəyirəm, topa yəni, toxunuş zamanı Arifi qabaqladığını düşünüb belə bir addım attı. Rəhim üçün bağışlanmaz səhvdir bu. Bir mənalı, çünki epizod kimi, hakim üçün də epizod heç də çətin bir epizod deyil. Burada daha dəqiq fikir verirsiniz mi? Fəhmin əyəq üstədir, qaçır. Artıq Qəbələnin futbolçusu, 21 nömrəli futbolçusu kimi, Arif Daşdəmir. Arif Daşdəmirov tam təmas topa, topu çıxardır. Yəni, əziyyətini heyfə indirir baş hakim və cərimə zərbəsi vermək cəhənnəmə sarı vərəqə ilə də cəzalandırır. Və ümumiyyətlə, İntizam Komitəsi mənim fikrimcə bu tipli epizodlara baxıb belə sarı vərəqələri ləğv eləsə daha yaxşı olar. Digər bir epizoddur. Baxaq görək burada nələr yaşanır. Daha doğrusu mübahisə düşür burada. Rəşad Sadiqova sarı vərəqə göstəriləcək birazdan. İki futbolçu arasında mübahisə düşür və ardında Rəşad Sadiqovun belə deyə dırnaqarası qazancı sarı vərəqə olur. Bunu zəhmət olmasa başdan verin gəlsin bu epizod. Başdan verin gəlsin. Burada baş hakim oyunu saxlayır və Ailtonun hərəkətinə fikir verin. Ailtonun hərəkətinə fikir verin. Epizodu kim başladı? Mübahisəyə kim başladı? Ailton. Və buradan daha aydın görünür. Bir qədər də saxlayaq. Ailton başladı bu epizodu. Və Rəhim Həsənovun hərəkətinə fikir verək. Gəlir, bəli, aralaşdırır və ondan sonra sanki Ailtonun bir dostu kimi, qardaşı kimi və xayiş edir ki, sənlik bir şey yoxdur burada, gəl keçib tərəfə və sarı vərəqə də yaddan çıxır və dönür. Epizodu başlayan, mübahisəyə başlayan Ailton və sarı vərəqə alan Rəşad Sadiqov. Əgər verilirsə, birbaşa olaraq... Burada da var idi, bir neçə cəhddə. Baxın, Araz Abdullayevin zərbəsi də var. Təbiidir ki, burada Araz tutur rəqibi, amma sırf burada mübahisədən gedir söhbət. Sarı vərəqə verilirsə, ikili verilməlidir. Birinci növbədə Ailtona verilməlidir. Ondan sonra Rəşad Sadiqova. Amma yenə dediyim kimi, Rəhim üçün bağışlanmazdır bu. Ailtonu bir dostu kimi keçir, səndə bir şey yoxdur, keç bir tərəfə. Rəşad, gəl bura, sənin sarı vərəqən verilirsə, ikisinə də sarı vərəqə göstərilməlidir. Verilmirsə, şifahi xəbərdarlıqdan heç birinə verilməlidir. Aha. Digər epizoda keçid alaq. Bu oyunda sonuncu epizoddur, Qalib bəy. Və bu yenə də diqqət mərkəzində Ailtondur. Son saniyələrdir, əlavə olunmuş saniyələrdir. Və burada mən bir fikrimi bildirəcəm. Ailton yerə yıxılıb, yəni biraz davam eləsin, görünəcək. Yenidən mübahisə başlayır və Ailton qəfil duracaq. Bu heç. Mənə maraqlıdır ki, yəni tələsən tərəf, Ailton onsuz da xəttdən kənardadır. Məncə hisslərə qapılıb buna diqqət yetirmədilər, yəni onlar. Əgər xəttdən kənardadırsa, oyunu davam eləmək olardı, heç Ailtona fikir vermədən. Eyni zamanda hakimdir, eləmi? Yox, burada outdur. Yox, yəni yerə yıxılacaq birazdan. Yox, o həmin epizodda artıq Qəbələnin futbol... Bu epizodda biraz mən deyim sizə. Ümumiyyətlə, top səhv eləmirəmsə, qapı yan xəttdən çıxmamışdı. Amma Qəbələnin futbolçusu bu anda topu gətirib Ailtona verir ki, baxın, ala topu outdan daxil elə. Və burada da Ailtonun çox təəssüf ki, birdən-birə qarnı ağrıyır və yerə uzanır. Tarım, mən burada sarı vərəqə göstərilməli deyil Ailtona, vaxtı bilərəkdən uzatdığına görə. Nəinki, birinci olaraq simulyasiyaya görə. Bəli, simulyasiyaya görə sarı vərəqə göstərilməli. Birbaşa Ailtona sarı vərəqədir və
Ümumiyyətlə, rəhim haqqı demək lazımdır. Agilə, Ruslan Qurbanova, digər futbolçulara oyun ərzində etiraza görə, digər epizodlara görə qətiyyətlə sarı vərəqə göstərirdi Daşdəmir epizoduna çıxmaq şərti ilə. Ümumiyyətlə, Neftçinin futbolçuları oyun ərzində xüsusilə hesabı açandan sonra. Bir qədər əvvəlki epizodu dedik, sistematik qayda pozuntusuna, daimi olaraq köməkçi hakimlərlə, baş hakimlə, rəqiblə... Çox maraqlı bir kadr var, birazdan qəfil duracaq yəni oyuncu. Birdən qəfil duracaq, yəqin ki, həkimlər təcili bir dərman verdilər ona. Bəlli yəni, bu, artıq Ailtona qarşı öncədən epizodlara sarı bərəqə göstərilsəydi bu epizodda Tarım mənim, futbolda, Ailton ikinci sarı ilə qırmızı idi. Futbolda belə bir Afrikalılardır, Braziliyalılardır. Bunlar da artistliyi tərəfdən çox yaxşı artistliyi eləyə bilirlər. Bunu hər bir futbolçu bilir ki, bir ya Afrikalıya, ya Braziliyalıya toxunanda istər-istəməz atacaq özünü yerə. Bu, bunların qanında var. Epizodda, fikir ver, bu epizodda artıq topu verir ki, oyuna başla. Və Ailton dönür köməkçi, yəni hakimə bildirir və ondan sonra yadına düşür ki, nəsə yıxılmaq olar. Yıxılmaq olar və özünü yəni gülməli şəkildə sərir yerə. Sadəcə ayıbdır. Yəni birinci Neftçinin formasını geyirsən və digər tərəfdən də hakim Ailtonu oyun ərzində bir çox epizodlarda keçdiyinə görə sonda da nəticəsi bu oldu. Nəticəsi bu oldu. Digər Ailtona mən məsləhət görərdim ki, Agil komandanın qapçısı məharətlə oyunun vaxtını uzatdı sonda və təcrübə keçsin, oyunun vaxtını uzatmağın da hələ yolları var. Keçirik digər oyuna, Zirə Qarabağ maçından epizodlardır. Burada nə yaşanır? İndi daha aydın görəcəyik. Deməli, top cərimə meydançasına göndərilir və İbakoyinin əlinə dəyir. Ardından Michelin zərbəsi alınmır və amma sizin fikirlərinizi bilmək istərdim. Burada penalti verilməli idimi? Biraz buradan daha aydın görünürdü. Buyurun Tahir bəy, sizdən başlayalım. Bir də başdan verin zəhmət olmasa. Ən başdan verək. Zəhmət olmasa. İkinci epizod gəlsin. Təkrarı gəlsin burada. Bir qədər buradan bəncə daha aydın görünəcək. Daha aydın görünəcək. Belə prinsip etibarilə oyun məsafəsi var burada və nəyə görə vurguladım ki, dəqiq saxlayaq epizodu. Təbii ki, burada məsafədə oyun məsafəsi var və əli gizlətmək olardı, eləmi? Əli gizlətmək olardı və topun sürəti də imkan verir. Sürəti deyil idi və İbakoyu da prinsip etibarilə topun gəlmə bucağını görürdü. Açıq aşağıya görürdü. Bir qədər davamını bu epizodun gətirsək, deməli, burada İbakoy nə eləmək istəyir? Başla oynamaq istəyir, amma səhvə yol verir, əli ilə saxlayır. Bu epizodda əgər top İbakoyunun əlinə, daha doğrusu burada əllə oyun mən deyərdim buna. Tayyib bəy, penalti var idi ya yox? Gəlirəm, penaltinin göstərməsi üçün məntiqlə bunu izah eləyib sübutu yetirməlisən. Gəlirəm bura. Ələ dəyməsəydi top hara gəlirdi? Bu nöqtəyə gəlirdi. Və burada da kimdir? Qarabağın futbolçusu Michel. Və bu epizoda görə 11 metrəli cərimə zərbəsi göstərmək olardı. Çünki bir daha vurguladığım kimi məsafə buna imkan verirdi. Və ən önəmli də Qarabağın 3 futbolçusu var burada. İbakoydan top keçsəydi əgər Michelə düşə bilərdi və qapı ilə üz-üzə qala bilərdi. Mən qonaqların burada fikrini bilmək istəyirəm burada. Buyursunlar. Bəlkə razılar mı Tahir bəyim fikrinə? Sənan, belə bir şey var da. Mən bundan sonra cərimə meydançasında ələ dəyəndə tərəddüd eləyirəm ki, ələ dəydi, dəymədi, 11 metr yoxdur. Bundan sonra yığışdırılıb elə bir şey. Sadəcə, bilmirəm ki, hansı anda ələ dəyəndə açıq əl deyirlər, yaxından vurdu, orada əlinə dəydi, əlini tapdı. Mən anlaya bilmirəm. Burada 11 metrdir. Bunun nə qabağında oyuncu var, nə o tərəfi var, nə bu tərəfi var. Heç bunu analiz eləmək düzgün deyil. Çünki bu 35 metr pas gəlir və istər-istəməz əlini yığışdıra bilmir. Əli açıqdır, 11-dir. İndi buna nə don geyindirmək olar ki, burada 11 yoxdur. Sadəcə mən indiyənəcə bu axır zamanlarda cərimə meydançasında nə vaxt ələ dəyir, mən deyirəm ki, 11 yoxdur. Çünki tuta bilmirəm anı ki,
Əl açıqdır, ya əl bağlıdır, yaxından vurdular, uzaqdan vurdular. Anlaya bilmirəm. Kim nə tərsir, 11-i verir onda. Bu başqa məsələ. Hər bir hakimin epizodu düzgün qiymətləndirməyə bilər, Ceyhun bəy, 11 göstərə bilər. Amma elə fikrinizin əvvəlində də doğru buyurdunuz. Məsafə var. 20-30 metrdən top gəlir və açıq-aşkar özdə topun sürəti də belə deyim, bir paraşüt, bir topdur, rahat gəlir və birbaşa bir koyunun səhvidir. Yəni 11 burada verilsəydi, heç kim ona bir söz deyə bilməzdi. Aha. Bu epizodda müzakirə olundu yetəri qədər. Təmkin Xəlilzadə kobudluğa yol verir, sarı vərəqə göstərilir, 90-cı dəqiqədir. Mübahisə nədən ibarətdir? Qırmızı idi mi burada? Yəni, deyilənə fikirlər budur ki, qırmızı da verilməli idi. Deməli, Ceyhun Sultanov fikrini bildirdi ki, əllə oyuna fikir bildirməyəcək. Ceyhun bəy, yadınıza salım, yadınıza salım. Kirtaqanımın aldığı qırmızı vərəqə. Yadımda. O qırmızı vərəqə ağır idi o epizod, yoxsa bu epizod ağır idi? Əlbəttə bu epizod ağırdı. Bu sırf o birisi oyuncuya zədə yetirir. Yəni burada Zirənin futbolçusu bilərəkdən güya ki topu oynayır, amma Mikelin burada əyağını qıra bilərdi. Mənimcə, fikrimcə burada qırmızı bərəqədir, amma hər zaman bu tepli epizodlara hakimlər qırmızı vermir, sanki sarı ilə qırmızının arası olaraq bunu endirdi sarı bərəqəyə, amma mən də razıyam ki, qırmızı bərəqədir. Endirmək, bəzi epizodlar var ki, siz deyən məqam yarayır. Yəni ki, yəni hakim həmin epizodda dediyiniz kimi endirə bilər və yaxud müzakirə eləyə bilər. Məncə, bu sarıdan daha ağır bir epizoddur. Yəni, bu... Bəli, açıq. Bundan yüngül epizodlara hakimlər qırmızı verib. Sənə mənim, onlar bir şey deyil. Buyurun. Mən özüm üçün bir oyunda getdim elə belə. Məhəllədə oturmuşdum, dedim hakimliyə eləyəcəm. Elə özüm üçün. Doğrudan da çətin bir şeydir. Hamı səndən narazı qalır. Bu bir mənalıdır. Sadəcə, 3-4-5 hakim var ki orada. Belə anları buraxmaq olar hakimə. Mən bundan sonra söz deyə bilmərəm. Çünki o da insandır, səhv eləyə bilir. Amma... Gələn toplar əllə oynanılırsa, onun borcudur görmək. Bu mənim... əli görməlidir, 5 hakim var. Belə anları buraxa bilər ki, cüzi bir şey oldu. Amma əllə oynanılan hər bir cərimə meydançasında olan bir şeylər var ki, yan xət hakimi var, qapının dalında duran hakim var, bir də baş hakim var. Bu üçü də bu əllə dəyən topu görmürsə, onda düzdür, burada səhvdir. Ceyhun bəy, yadıma düşdü. Orxan Məmmədovu tutdum mən. Yadıma gəldi neftçidə çalışdığım dönəmdə. Azal neftçi oyunu. Sumqayıtın oyuncusunun zərbəsi. Yox, hə. Azal neftçi oyunu. Elvin Yunuszadə. İki alma idi, yarı bölmüşdün. Kopya bu epizoda. Birbaşa, həmin də meydançıda Orxan Məmmədov idi. Birbaşa qırmızı vərəqə göstərdi. Və haqlı olaraq göstərdi. Haqlı olaraq da göstərdi. Həmin epizodda göstərilibsə, bu epizodda niyə göstərmirsən və ekran vasitəsilə də bildirirəm ki, Orxan bəy. Aha. Sonuncu epizodumuz var Tahir bəy, onu da müzakirə eləyək. Bilmirəm, bir yadınıza düşdü ya, yox. Mənim bir adıma düşdü həmin epizodda. Zirənin hücumudur. Burada sizin fikirləriniz çox önəmlidir bizim üçün. Yəni, atılan addım necə olmalıydı? Yəni, burada bu epizodu saxlayaq. Birincisi, burada yəni oyundan kənar vəziyyəti yoxdur. Yox, davamını gətirək, yəni müzakirə olunmasın. Burada Banilla topu vurur və bir də gəlsin, birinci epizodda daha yaxşı görünəcək. Bu epizodda saxlayaq. Və Zirənin digər futbolçusu çıxır, fikir verin. Və gəlin baxaq. Xət bəllidir. Bəli. Və Qəbələnin, Qarabağında futbolçuları təbii ki, xət boyu gedirlər. Amma bir anlığı baxaq, Banilla onlardan daha öndədir yoxsa yox. Məncə burada pasivdən aktivə keçir Banilla geri qayıdarkən və köməkçi hakim də burada səhvə yol verir. Nə yaxşı ki, bu epizodun davamını gətirsək, həmi qapçıya qarşı kobudluq var idi, təmas var idi və eyni zamanda olmasaydı da belə pasivdən fikir verirsinizmi? Artıq fikir verin.
davamı gəlsin, burada saxlayaq fikir verir. Artıq çıxır və geri qayıtması da birbaşa düzdür. Paynerçi çıxır, amma hakim də var, əlavə hakim də var. Bu epizodda pasivdən aktivə keçən bir oyundan kənar vəziyyət idi və eyni zamanda da qapıçıya qarşı kobudluq var. Episodlarımız yekunlaşdı. Tahir bəy, sizə təşəkkürümü bildirirəm. Növbəti turun oyunlarını sizin diqqətinizə çatdıraq. Artıq sabah da oyun var. Yəni bu həftə içi olacaq bu tur. Zirə Qəbələ ilə qarşılaşacaq. Xəzər-Lənkəran doğma meydanda Kəpəzi qəbul edəcək. Rəvan evdə Interlə oynayacaq. Neftçi öz meydanında Azalla qarşılaşacaq və nəhayət Qarabağ doğma arenada Sumqayıtı qonaq edəcək. Artıq yəni, bu oyunlar sabahdan etibarən başlayacaq və üçüncü gün yekun vurulacaq. Mən vaxtımız artıq yekunlaşdı. Qonaqlarıma minnətdarlığımı bildirirəm. Gəldiyinizə görə, vaxtınızı ayırdığınıza görə hər birinizə dərin təşəkkürümü bildirirəm. Bizə ayrılan vaxt isə yekunlaşdı. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.